Salam Şaxta Baba. Mənim adım Banu Çiçəkdir. 6 yaşım var. 1-ci sinifdə oxuyuram. Yazıb oxumağı artıq öyrənmişəm. Dərslərimdən iş alıram. Evdə anama kömək edirəm. Şaxta baba, mən ilk dəfədir sənə məktub yazıram. Axı mən yazmağı təzəcə öyrənmişəm. Mənə yeni ildə oyuncaq gətirmə. Mənə nə olar, bir şey gətir. Anam mənə bir şey almır. Sən mənə bir şey gətir. Yeni ilim mübarək şaxta baba.